Ölkə başçısının fərmanı ilə etibar verdiyi vəzifəsindən azad edildi. Sizcə bu qərar nə dərəcədə doğru bir qərar oldu və vaxtında verildi mi? Bilirsən, Cavid, mən yenə sənə müsahibə verirəm. Ölkə başçısının qərarları heç bir mütaliə olunmadan bir mənalı şəkildə biz onu qəbul eləməliyik. Ancaq sadəcə olaraq bir daha da ölkə başçısının çağırışı ilə dəfələrlə söylüyür ki, mən fərman və sərəncam verib təyin etdiyim məmurların fəaliyyətini tək izləyə bilmərəm. Onları nəzarətdə saxlaya bilmərəm. Onun üçün ictimai nəzarət vətəndaş cəmiyyətlərinin vətəndaş aktivliyi olmalıdır. Əlbəttə ki, bir çox insanlar gözləyirlər ki, hadisə baş verən vaxtı ölkə prezidentinin təhlükəsiz şurasında, iclasda, keçirdiyi iclasda o qərarı verəcək. Ancaq bu bir yanlış fikir idi. Çünki hələ cənab prezident hadisə baş vermişdi, hadisənin təfərrüatı ilə nədən baş verməsi səbəbləri araşdırılmamışdı. Sadəcə birbaşa Azərenerjinin birbaşa onun necə deyim, sahəsi olduğu üçün və Azərenerjinin özündə Azərbaycan Respublikasında qısa bir müddətdə bütün Respublikanın qaranlığa qərq olunması üçün öz səviyyəsini nümayiş etdirdi və xalqın qarşısında utanmağı tövsiyə etdi. Yəni, o deyilən sözün nəticəsi bəlli idi. Yəni, əgər bir nazirə siz Azərbaycan xalqı qarşısında utanmalısınız fikrini söyləyibsə, ağlı ziyalı insanlar bilməli idi ki, bu mütləq işdən uzaqlaşdırılacaq. Sadəcə olaraq, niyə görə həmin an yox? Çünki həmin Etibar Privediyevin özünün iştirakı ilə komissiya işləməlidir və özü də görməlidir ki, komissiya demokratik, şəffaf şəkildə, heç bir qərəzsizlik etmədən onun günahlarını, qüsurlarını, nöqsanlarını ona göstərərək və özünün də razılığını alaraq və sonda komissiyanın yekun qərarına uyğun cənab prezident addımını atmışdır. Bu bir daha ölkə başçısının demokratik prinsiplərin ən ali səviyyədə qorunmasına bir işarədir. Əgər bu günlərin dərhal yerində qərar verilsə idi, bir çoxu başqa-başqa fikirlər söylərdilər ki, bəlkə onun günahı yox idi, niyə belə qərar qəbul olundu, bəlkə başqa biri olmuşdu, nəsə. Ona görə də mən belə bir siyasətçi yox, bir ictimaiyyətçi kimi, ictimai nəzarətin həyata keçirən bir peşəkar mütəxəssis kimi, ictimai diplomat kimi cənab prezidentin bu addımını ən yüksək qiymətləndirirəm və inanıram ki, bu addımlar hər bir qüsur və nöqsan buraxan məmurlar üçün də olacaq. Birisi, icra başçılarını dəyişir. Vaxt var idi. Cənab prezident hər gün ölkədə əhalinin haqlı narazılığını hiss edərək, ölkədə vətəndaşların vəziyyətinin gərgin olmasını bilərəkdən gündə əhaliyə bir motivasiya verirdi. Səsinizi qaldırın, SMS yazın, işarə verin, hüquqlarınızı qoruyun. O vaxtı bəzi başçılar var idi ki, cənab prezident rüşvətxorluğa qarşı, korrupsiyaya qarşı mübarizə ilə məşğul olan və səsini qaldıran vaxtı bəziləri mavinlərinə deyirlər ki, gedişinlə məşğul ol, gedişinlə məşğul ol. Həmin adamlar hamısı bilinir, bir-bir cəzalanacaqlar. Bugün icra başçıları var ki, arxalarında cipdə avtomatiklər gəzir. Nəyə görə? Xalqdan niyə qorunmalısınız? Bugünlərim xalqın içində, baxın, Niyazi Bayramov təyin edilib, Mingəçevirdə işləyib, xalqın içində. Baxın, Xaçmazın icra başçısıdır, neçə illərdir? Xanbabayev, Şəmsəddin Xanbabayev neçə illərdir xalqın içində? Baxın, görün, nə qədər sevindik, müəllim, Salyanın icra başçısı yardımda işləyib, oranı tərk edəndə ağlayırdı cəmaat. Salyanda görün, nəcür nüfus sahibidir, Salyanlar onu necə sevir. Bir çox çoxlu başçılar var, biz hamısını deyə bilərik. Ancaq Gədəbəyin başçısı var idi, Xaləddin var idi, digərləri vardı və yaxud da Tərtərin icra başçısı var, hal-hazırda bu dəqiqə orada fəaliyyət göstərir. Mən onun kabinetində olarkən o öz mavininə qarşı əxlaqsız söhüşləri söyəndə mənim əlim üzümdə qalıb. O Kəlbəcər qaçqınını söyəndə mən ona etiraz etmişəm. O əlini atıb telefona polisi çağırıb ki, bunlar təxribatçılar gəliblər. Demişəm, buyur bizə həbs elə. Yəni, bu hallar var.
Bilirsiniz, mən həmişə demişəm, Ulu Öndərin bir gözəl bütün fikirləri, aforizmləri onun dəyərlidir. O deyirdi ki, mən sizləri xalqın içindən seçdim, axtardım, arayıb sizlərə vəzifə verdim. Bu xalqa, dövlətə xidmət elətdirdim. Sizlərin borcunuz da budur ki, xalqın içində cəsarətli, dəyanətli, ləyaqətli insanları axtarıb onların potensialından, elmindən, nüfuzundan istifadə edib, xalq arasında olan hörmətdən istifadə edib bu dövləti, bu xalqı inkişafa doğru aparmalısınız. Ancaq baxın, görün, nə oldu? Hərəsi öz qudasının balasını, qudasının qudasını, xalasının balasını fikir verin. Baxın, görün, ata başçı, oğul polis rəisi, qızı klinikanın müdürü, bu belə olmaz. Bəli, Azərbaycan dövləti və dövlətçiliyində xüsusilə xidmətləri olan nəsillərin övladları ali rütbədə olmalıdır. Yusuf Məhməd Əliyev, Hüseyin Cavid, Cəlil Məhməd Quluzadə, Məhməd Yarovlar və bunların nəsilləri genetik olaraq gəlib Azərbaycan dövlətində, dövlətçiliyində nüfuz sahibi olmalıdırlar. Ən öndə, üstə duran insanlar olmalıdırlar. Ona görə də insanlar bilməlidir, biz nə inək ki, bizim valideynlərimiz ya sağıcı olub, ya firma müdür olub. Ona görə də mənə elə gəlir ki, bizim bax Çingiz Abdullayev. Görün, onun anası akademik, uzun müddət Həmkarlar Konfederasiyasının ölkənin rəhbəri. Aslında Elmar Vəliyevin və Etibar Pirverdiyevin işindən azad olması onu göstərir ki, artıq səhv eləyən məmurlar heç də yaxasını rahat qutara bilmir. Yəni, ümumiyyətlə, sizin təşkilata konkret olaraq hansı məmurlardan, icra hakimlərdən, kimlərdən icra böyük şikayətlər gəlir? İcra hakimiyyətinin 70%-i... Ad çəkə bilərsiniz konkret. Söylədim, Binəqədi Xaləddin familiyası yadından çıxır, Fəaləddin Binəqədinin icra başçısı. Bizim Gədəbəyin icra başçısı Yediyarov yadınızdadır mı? Şəhid milli qəhrəman anaların rayona buraxmadı. Polislərlə qaytardılar. Biz dünyanın o başına bir dəqiqənin içində viza alıb gedirik, Gədəbəyə gedə bilmədik. Alim Paşa, Şəmkirin icra başçısı, təsəvvür eləyin, muavini gedir, öz baldızı ilə və qohumu ilə yataqda tutulur. Yol polisinin rəisi gedir öz kirvəsinin arvadını yataqda tutulur. Baxın, görün, bunlar tamahını saxlaya bilmirlərsə, kişiliyini, vicdanını saxlaya bilmirlərsə, bu dövlətin necə müstəqilliyini saxlayacaqlar? Hər şeyin bir vicdan və əxlaq kriteriyası var. Bilirsiniz, bunların hamısının başını barama qurdu necə ki, sarıya-sarıya özlərini içəridə öldürən kimi. Bunlar da var, dövləti yığa-yığa beyin dollara bükülüb. Bunlar bilməlidir ki, qanmalıdır ki, bu bütün var dövlər, dövlət üçün, xalq üçün, millət üçün, gələcək üçün lazımdır. Kapital və siyasət dövlətə məxsusdur. Bu günlərim Azərbaycanda siyasətlə övladlarını evləndirirlər, kapitalla da qərəhçilik mövqeyindən qisas çıxırlar. Ona görə də mən inanıram ki, Azərbaycanda, Azərbaycan xalqına böyük bir xoşbəxtlik nəsib olub ki, Azərbaycan xalqını vətəndaş qırğınından, vətəndaş qarşıdurmasından, parçalanmadan vətəndaş cəmiyyətinə, dünyavi vətəndaş cəmiyyətinə gətirən bir uğurlu yol olub bu Ulu Öndər yoludur və bugün də həmin bu baş verən xoşa gəlməz hallar da Ulu Öndər ideyasından kənara çıxmaqdır. O kənara çıxıldıqca, bax belə dediyimiz viruslar ölkəyə gəlir və ölkədə də belə bir destabilizasiya yaratmaq istəyir. Ancaq inanıram ki, bütövlükdə Azərbaycan xalqı ölkə prezidentinin arxasındadır. Xalq Ulu Öndər ailəsini sevir, onlara etimad göstərir və biz də sıravi vətəndaş kimi özümüzü bu yolda torpaqlarımız uğrunda şəhid etməyə hazırıq.